Salam hamıya, hər vaxtınız xeyir olsun. Gördüyünüz kimi evimizdeyik, artıq gəlmişik. Biraz əvvəl oturdum ki, video hazırlayım, paylaşım. YouTube'dan ötürü baxdım ki, getdiyimiz yerlərin hadisi 70%-ini çəkməmişəm. Əslində səbəbi var çəkməməyimin, çünki həmin an, o anı yaşamaq istedim deyək. Ona görə də az-az kadrlar həsindən biraz-biraz çəkdim de ətraflı bir şəkildə çəkməmişəm. O gün Şamaxı vlogunda da heyli oldu. Düz yarı-yarım çıxıb paylaşmaq istəməzdim. Ama danaraq. Məsələn, Şamaxıda olduğumuz gün, bir gün əvvəl qar yağmışdı. Qəşəng idi, çox qəşəng idi mənzərələr də. Allah da çəkməmişəm ve biraz adam gələndən sonra təəssüf hissi keçirir düzdür. Ama orada olanda onları canlı-canlı yaşamaq, elə bax, istər qohum-əqrəbi ilə olsun, istər tanışlarla görüşlərdə olsun. Onların hamısını canlı yaşamaq başqa bir sevinç, başqa bir xoşbəxtlik hissidir. Ona görə düşünürəm ki, az-az olsa da kadrlar biraz qoyasıyam. Ümid edirəm, beğenirsiniz, darıxmazsınız bu vlogda da. Növbəti vloglarda da görək nə arası yox. Artıq gəlmişik evimizə. Yəqin ki, bundan sonra reseptlər də hazırlayaram. Tez-tez paylaşaram, sizdən ötürü baxasınız. Hər neyse, çox danışdım. Yəni, bu açılışı eləmə məqsədim də ondan ibarətdir ki, videonun başında baxa bilərsiniz, axırı gəlməyə bilər. Yəni, öz-özünüzü deməyin ki, nə oldu videonun söhbətin başı var, axırı yoxdur. Yəni, biraz izah edeyim dedim ki, yəni, ona görə bir yerdən sonra oturup yani insanlarla sohbete koşulmuşam. Belə. Esra da geldi. Esra, salam elə hamıya çoxdan da salam eləmişsin. Ne oldu? Salam elə. Salam, salam, salam. Elə mi sən de? Esra ne kadar vaxtda hamıya salam eləmirdi. Daha uca hamıya salam deyelim. Bax, yadından çıxıbdı. Bir ayda salam sağ ol eləmir. O heç bir vlogda zaten. Ama kaydasına düşəsi yok. Narahat olmayın. Da Esra. Aşk edici geldi. Aşk edici hamıya selam öyle. Öpüştü cidden. M. Başipa. Ne geçer maşını? Esra götürdü gözü. Ne geçer? Wow. Hadi ne yaptılar? Abacanım getir misin hamısı? Şuna az önce de maşından yakıp getirdi. Çamadan yersin askerin maşınları Esra'nın kuklalığa iyiydi. De. Sen geldin Azerbaycan'dan. Ceysen bir de. Asker dünenden deyir ki Alex'e ciyak. Alex'e xalasının oğludur. Ceysen Alex'e. Ha, onu danışım da size. Deyir ki Alex'e ciyak. Mənə deyim ki Alex Azerbaycan'da da. Azerbaycan'da da. Pul lazım da. Dengi niye tut deyirəm. Bir de görürüm ki market bitler yığıb gəlir. Dobro, rahatdan ki bot mama. Yedi naş yolda indi. Ay balam, əsli video. Peşim baxmayasın daha video. Qarlı Bakıdan hamıya salam. Axıcıq Bakı qar gördü az da olsa. Üz maska olan qədər döyüldü ama oldu əsas odur. Aha, mən çəkəsəyəm, çəkirəm. Yerdə pul qoymuşam, ama gördən. Konak gelmiş o. Dövüşen bir cebe. Pünhan gönder mi gitti? Esra, o ne sen de Esra? Gid oyna sen aski. Ağlısın bu dişi kemiğinle sen kanser taparım. Kayıp gözmez yoksa. Mustafa sana
seninle görüş baş tuttu. Gelmişim emin kızlarıyla görüşmeye. Yani ki bazılarını tanıyırsınız. Mesela o hanımı tanıyırsınız 100%. Bu hanımı tanıyırsınız. Şükür kavuşturan hanım. Bu da neft taşları. Ay çıkaranlık. Nedir? Nedir be bana deysen? Neft çıkardan kürdeler, şeyler bunlar. Pompalar. Neft çıkardan pompalar. Özüm adıydı. Özüm adını deyir ki, dinen ki deyir. Bak neft taşları deyir, dinen. Ben de deyirəm, mən yalancı çıkardı sonra. Ha görsən, ben de sen öyle deyirəm. Ben de sen şikayet edirəm. Evet, geçer. Kristal olarak da oralar. Kristal oldu öyle mi? Oralarda da haksın. Kristal buna geçmiş de olmaz. Neyse başka şeydi. Hoşçam bu alıp gülleleriyle çeçek biraz yakından. Hem yakın olmasa da. Olan eşşür. Ay yakın oldu. Tam yakın oldu. Günhan. Günhan. Ne dersin? Günhan gene danışmıyor. Allah aşkına. Danıştıramadın. Dibinden keçdi, yaxın olmayası yok dedim. Görsən? Gəlmiş o şeydilər xiyaban. Şeydilər xiyabanına da gəldik. Gedir o artıq. Güzel Bakı. Kesmiyorsam hele koyacağım. Ne demişsinizse bir şey. Bilmem şey, Bakı'da uşaqları gezdirirəm de Bakı'ya. Yoksa evden sonra çıkmıyorlar. Teşekkürler. Mənzara deyirəm, mənzara deyirəm. Aşağı yolundan incek de. Aşağı yolundan. Öpüştü canım. Sen de yol ile. Ay bacım, sağ olun. Evet, diyorlar. Çok şeyler.